Hər vaxtınız xeyir olsun. 115-ci testin izahını verəcəm. Toplu testdən, kimyanın ilk anlayışlarından 115-ci test. Çox soruşulan sualdır. Əslində, çox asandır. Testin məntiqi ondan ibarətdir ki, biz elə həll edicini birinci seçməliyik ki, o ən az işi görən olsun, yəni ən az həll eləmək qabiliyyəti olsun. Və belə bu sırayla biz davam eləyəcəyik. Məsəl üçün, indi biz burada baxsaq, görürük ki, deyir, sudur, spirtdir, efirdir bizim həll edicimiz. Həll olan maddələrimiz isə X, Y, Z maddəsidir. Bizim məqsədimiz odur ki, bu həll edicilərin köməyi ilə bu maddələrdən ibarət qarışığı ayıraq. Maddələri ayıraq. İndi baxırıq. Məsəl üçün, mən bura spirt əlavə eləsəm, X də həll olacaq. Görürsünüz ki, spirt olan hissədə X də həll olur, Y də həll olur. Mən bura spirt əlavə eləməyimin nəyisə bir mənası var? Yox. X də həll olacaq, Y də. Ona görə mən bunu əlavə eləməyəcəm. Efirə baxıram. Efir əlavə eləsəm, Y də həll olur efirdə, Z də həll olur. Görürsünüz ki, Y-in də altından efirin hissəsində yazıbdır. Yəni, beləsinə bir şeydir. Yəni, həll olur. Z-də də yazıb, həll olur. Yenə də mən efri əlavə eləməyimin heç bir mənası yoxdur. Amma mən bura su əlavə eləsəm, baxıram ki, Y-də su da həll olmur, Z də həll olmur. Su da yalnız X həll olur. Yəni, X də sistemindən getdi, su da sistemindən getdi. Deməli, birinci suyu götürəsi oldum. Görürsünüzmü, bayaq dediyim kimi, ən az həll eləyən həll edici prinsipindən istifadə edirik. Yəni, su burada ən az işi görən oldu. Yəni, ən az X-i həll edə bildi, ayrı heç nəyi. Sonra Y-nə Z-yə baxıram. Yenə həmən prinsipdən istifadə edirəm. Baxıram ki, buradan bunu da qarşısına xətt çəkirəm, çünki su sistemindən gedibdir. Y-ə Z-yə baxıram. Əgər mən bura efir əlavə eləsəm, Y də həll olacaq, Z də həll olacaq. Bunun nə mənası var? Mən yenə də dediyim ki, ən az həll eləyən prinsip. Spirt əlavə eləyəcəm. Çünki spirt yalnız Y-i həll eləyəcək, Z-ni həll eləməyəcək. Yəni, spirtlə Y getdi. Yerdə qaldı nə? Efir və Z. Efir və yəni Z-i həll eləyəcək. Deməli, su, spirt, efir olacaq B variantı. Yəqin ki, hər kəsə aydın oldu. Yəni, həqiqətən çox asan bir testdir. Çox soruşulur bu məndən. 116-da da yenə bir belə özünüz baxın. Baxanda görürsünüz ki, X, Y və Z deyir maddələrindən ibarət qarışıqdan. Bu maddələri ayırmaq üçün həll edicilərdən hansı ardıcılığı istifadə eləmək lazımdır? Yenə də ən az işi görənə baxırıq. Burada ən az həll eləyən spirtdir. Çünki spirt nə Y-i həll eləmir, nə Z-ni. Yalnız X-i həll eləyir. Yəni, spirtlə X sistemindən gedəcək. Sonra qalır su, efir. Su həm Y-i həll eləyir, həm Z-ni. Ona görə onu götürmürəm. Amma efir Y-i həll eləyəcək. Z qalacaq. Suda Z-ni həll eləmiş olacaqdır. Yəni, bu qədər. Videonu bəyənməyi, paylaşmağı unutmayın. Hələlik, sağ olun.